Mən deyirəm ki, həmin insanlara ağıllı olun. Aha. Pulumuz da var, adamımız da var. Neçə yaşınız var? 40. Ha. Deməkdən utanmıram. Deyirəm ki, yaşımı deyib, daha doğrusu yaşımı gizlədib ya aşağı deyib. Onu başa düşə bilmirəm ki. 48-li 40 deyirsiniz bu. Xeyr, şəxsiyyət vəsiqəm də buradadır, göstərə bilərəm. Göstərək. Bəli. Kaşilokumu ver. Əl çantasını xahiş edirəm, verəsiniz. Bu yaşını niyə gizlədirlər? Yəqin canan sevgili tapmaq üçün eləyirlər, hə, alladıb. Hə, hə. Bunu açmaq olmaz, özəl əşyanı mən niyə açım? Baxırsınız? Verin mənə baxın. Yox, neçə yaş eləyir özünüz? Valla, nə olacaq, qoy əlimdə qalsın ya. Adresin görünməsin də, sonra anahtar düşünür. Ünvan görsənməsin deyirsiniz də, Tovuz rayonu. 1979. O da gözəl 01 1979-cu il. 40 yaşım var. 40 yaş. Şəklinizi göstərmək olar mı? Yox. Ya subay. Ay ay. Boy 1.60. 3 müsbət, gözü qəhvəyi. Subaysız yazılıb burada. Subay adamlar. Kim? Mənim əlimdədirsə bunu göstərməsəm ürəyim partlayır. Doğrudan mı? Olmaz mı? Mənim bu əlimi diqqətlə çək. Ünvanı gizlətsəm necə? Sadəcə şəklinizi görsün. Yox, yox. Sadəcə şəkliniz. Sənəd mənim istəmirəm. Ha, şəxs fikirdir, bax qoymadı. Sənədim. Hadi anı. Aha, buradadır. Ağır bir şey deyil, çöldən gördüm ki, rahat qurdu. Çay 20-30 min olmayacaq hər halda. Bunu kim göndərib, adı bəllidir mi? Heç bir kağız yazısı yoxdur. Allah. Afət xanım, bu sizindir. Baxmaq olar? Ne olur, ne olmaz. Dəqiq. Ha, dəqiq. Zarafat edirəm, ara baxmaq olar. Bu burada qalacaq. İndi ona baxacam. Ya, indi olmaz. İndi baxacam. Baxıramsa necə baxasın? Yedirəm. Xəsiyyət belədir. Ürəyim. Yox, bizimlə erişə gəlməyib bu. Ha. Bunu mən İndi sizə... baxacam. Kameranı söndürün, baxım. Çünki hər şeyi efirə verməyin də. Zahar, mən gedirəm. Ya, belə gedirsinizsə, gedin hədiyəni verməyəcəm. Gedirəm. Güt. Gedirəm. Ha, vallahi güt. Mən qayıtmıram. Xəsiyyətim belədir. Güt. Yaxşı, yaxşı, getmə, getmə, dayım, getmə. Məndən olsa gedərsən, valla. Bu sadəcə olaraq... Zəhlən gedir, sənin də. Sən mi keçdin o tərəfə? Yox, yox, niyə deyirəm getməyim? Mən düzüm deyim, mən müğənni dağınca düşən, müğənniyə xahiş eləyən birisi deyiləm. Sadəcə olaraq, sizi bizdən istəyən tamaşaçılar var. Çox teşəkkür ederim. O insanlara örməsliyi olmasın deyə getmirəm. Yəni, sonra deyəcəklər ki, Zahra Afət xanımı qovdu. Söhbətə baxı. Yəni, onlara xatır qutunu açmağa indi razılıq verdiniz. Bəli. Bəh. Ən çox sevdiyim mahnı uyğun bir hədiyyətdir. Daha doğrusu, mənəm. İndi gör, mənəm yenə ayıb qara sərdirə bilirsənmi? Mən deyir ki, bunu kim göndərir? Niyə qəbul edirdiniz? Tullaya keçsin. Yox, yox, yox. Yox, qəbul eləməyirsiniz. Yox, yox, qəbul edirəm. Elisiniz. Kim qəbul eləməz, özdə sizin əlinizdən. Mənim əlimə boş ver, göndərən əsasdır. Göndərən sağ olsun, indi görək. Yəni, bu tacı, dostlarım da onay verdi. Bu tacı, mən Afət xanın başına qoysam, güllə barana mən də gedəcəm, ona görə kimi rəhlədir? Əziz tamaşaçılar, demək o tacı Afət xanımın başı üzərinə iki sənət dostu qoyacaq, elə deyilmi? Hərəsi bir ehtiyatla. Çox ehtiyatla. Alkışlarınızı versin, alkışlar. Kimdirsə sizin baş ölçünüzə qədər bilir. Bu mənim bir 5 illik xərclərimi ödəyəsi bir qiymətdədir, mənə elə gəlir. Mən elə düşünürəm. Deyir, götür, nə dedin, bir də dinəm. Dedim, götür, aradan çıxar.